Salam hörmətli izləyicilər, hörmətli dostlar. Demək, mən buradan sizə bu işıq stolbalarını niyə çəkib göstərirəm. Deməli, baxın, burada bunların işıq stolbaları hörümçək toruna oxşuyur. Yəni, bütün stolbalar elədir. Yəni, qarşıda olan stolbada elədir. Yəni, bunlara baxın. Görün, bax, bunlar hörümçək toruna oxşuyurlar. Alaq, calaq, qırıq, qırıq. Yəni, demək istədiyim şey odur ki, 3-4 ildir burada bir problem yaranıbdır. Baxın, demək bu məhlədə, bu Ceyran Vatan Yeni Qəsəbəsidir. Kəmar Hüseyin ölkəsində bu məhlənin içərisində bir problem var. Deməli, ventilyator belə, hörmətli izləyicilər, bu məhlədə işləmir. Yəni, 3 ildən artıqdır ki, bu problem davam edir. Amma işıq pılına gələndə, kimisə 5 manat, 3 manat borcu olanda həmən gəlirlər, deməli, işığı kəsirlər, öz başınalıq edirlər, artı əksik danışırlar, kəsirlər işığı, qaçırlar, gedirlər. Sonra da hansısa bir vətəndaş və yaxud da hansısa bir çəkiliş qrupu gəlib çəkəndə, eləyəndə bunlar başlayırlar qaçmağa, gizlənməyə, nə bilim, min cür don geyindirməyə. Deməli, keçən səfərdə mən bu məsələ ilə bağlı müraciət eləmişdim. Keçən il mənim evimdə xala deyilmiş paltar, yəni ikisi birdən yandı, bax bu işi problemi ilə bağlı. Deməli, dəfələrlə bundan bağlı icra nümayəndəliyinə də müraciət eləmişik, bələdiyyəyə də demişik bu məsələ ilə bağlı. Düzdür, indi onların əlində elə də bir səlahiyyət olmadığı üçün, səlahiyyət olsa belə də sadəcə müraciət eləyə bilirlər. Bu Azər işıq nəyə baxır, hara baxır, nə işinə baxır, ümumiyyətlə bəlli deyil. Bunlar öz başınadırlar. Pula gələndə, nə bilim, özlərinin 1 manat, 2 manat borcu olanda vətəndaşı gəlirlər, ağaza diriyirlər, stolbaya diriyirlər, çıxarırlar, deyirlər ki, pulu verin, gəlirlər, işığı kəsib gedirlər. Amma digər ki, işığı verəndə bunların canı çıxır. Qardaş, bu işıq idarəsi və yaxud da bu Azər işıq gəlsin bura bir nəzarət eləsin, bir baxsın. Dəfələrlə bu məsələ ilə bağlı müraciət eləmişik. Dəfələrlə bu məsələ ilə bağlı biz xəbərdarlıq eləmişik ki, bu məhlədə, bu qəsəbədə işıq deyilən şey yoxdur. Ventilyator belə bu deməli qəsəbədə burada fırlanmır. Heç burada 220-dən danışırıqsa əgərləri, bu qəsəbədə 120 belə yəni işıq volt yoxdur. Yəni, bərbat bir durumdayıq biz. Cəmatın evində, nə bilim, paltaryan qalmayıb, xaladenik qalmayıb, televizor qalmayıb, yanıb getməsin. Deməli, bugün də mən icra hakimiyyətinə, icra nümayəndəliyinə zəng elədim, şəxsən Elbrus müəllimin özü ilə danışdım. Dedi ki, biz onlarla danışmışıq, dəfələrlə bu məsələ ilə bağlı onlara xəbərdarlıq etmişik, məlumat vermişik. Deməli, amma yer də müəyyən edilib dedi. Yəni, burada aşağıda nasosxana var, həmən orada təyin olunmuş bir yer varmış. Orada deyiblər ki, transformator qoyacaqlar, amma ki, digər ki, mən bayaqlarım bu küçəyə baxan nəzarətçiyə belə zəng elədim, dedim, mənim eşiqdən xəbərim yoxdur. Yəni, burada bərbat bir durum baş alıb gedir, burada vəziyyət çox ağırdır, həqiqətən də işıq deyilən şey bu məhlədə yoxdur. Yəni, bu vəziyyətə bir nəzarət eləsinlər, bir baxsınlar. Yəni, hara baxırsınız, ay işıq, Azər işığın, nə bilim, nümayəndələri, ay Azər işığın orada pul yığanları, ay Azər işığın qoççuları, bu məsələ ilə bağlı bir ölçü götürün. Gəlin, bu işığa bir nəzarət eləyin. Bura bir transformator qoyursunuz və yaxud da həmən köhnə transformatoru düzəldirsiniz. Nə edirsiniz? Qardaş, bu məsələni həll eləyin. Bu qədər biabırçılıq olmaz. Yəni, sabahların bu cəmaat, bu qəsəbənin millətinin, bu küçənin millətinin insanları yığışıb yolun kənarında, yolu kəsəndə, gəlib sizin o idarələrin qabağında yığışanda sonra deməyin ki, niyə ay insanlar bura gəlmişsiniz, niyə yığışmışsınız, çəkiliş qrupunu niyə gətirmişsiniz, çəkiliş qrupu ilə gələndə min cürdon geyindirirsiniz. Gəlin bu işıqlara vaxtında nəzarət edin. Bu qədər biabırçılıq olmaz. Bu ölkədə özbaşınaçılıq anarxiya yaratmışsınız. Nə istəyirsiniz, eləyirsiniz. Vətəndaşa gələndə isə vətəndaşın, nə bilim, canını belə alırsınız. 5 manat borcunuzu verməyəndə elə üstünə gedirsiniz ki, bu qədər biabırçılıq olmaz. Bu qədər biabırçılıq olmaz, bu qədər özbaşınaçılıq, bu qədər anarxiyaya çevirmək lazım deyil. Bu, siz sonra deyirsiniz ki, cəmaat yığışanda nəsə eləyəndə, deyirsiniz ki, təxribat yaradırlar, nə bilim, filan təşməkan eləyirlər, dövlətə qarşı nə bilim, nə ayırırlar. Qardaş, gəlin vaxtında bu kimi problemləri aradan qaldırın, bu adi bir problemdir. Bir transformator bu boyda Azər işığa nə böyük, bu nə mənə bir şeydir ki, bunu gətirib vaxtında yerləşdirmirlər, cəmaatın, yəni bu problemdən xilas eləmirlər bunlar.
Nəyə görə mənim evimdə mən gedirəm falan qədər misal üçün pul verib kreditlə nə bilim paltar yan alıram, xaladenik alıram və yaxud da digər evdə televizor və başqa əşyalar alıram. Yəni mən sizin bu işinizin ucbatından, bu bərbad durumunuzun ucbatından, baxın bu hörümçək torlarının ucbatından mənim evimdə həmin o məşət əşyaları yanmalıdır və mən burdan çıxıb kimlərəsə ağız açmalıyam. Qardaş, vaxtında gəlin işinizi görün də, bu qədər biabırçılıq eləməyin. Bəsdirin, yetədir. Baxın, mən burdan sizə son müraciət edirəm. Elə eləməyin ki, bütün bu məhlənin, bu qəsəbənin cəmaatını hamısını yığacam, gətirib töküləşəcək sizin qapınıza. Bu, sizə burdan çağırışımdır. Xahiş edirəm, bu məsələ ilə bağlı ölçü götürün, vaxtında gəlin bu işıq məsələsini həll edin. Bu qədər biabırçılıq olmaz. Bu da... Mən sizə evdə olanda da çəkmişəm. Bu da mən sizə göstərirəm. Baxın, bunların işıqları indi gündüz vaxtıdır. Belə biraz parlaq görsənir. Amma ki, görürsünüz ki, işıq zəifləyir. Diyanır ay kişi, ventilyator diyanır, ventilyator diyanır qalxır, diyanır qalxır toplanır. Yəni belə bir, nə bilim, belə bir şey mən heç yerdə görməmişəm. Həqiqətən də bərbad bir vəziyyətdir, həqiqətən də çox acınacaqlı bir durumdayıq biz. Yəni bu qədər də, yəni, nə bilim, söz demək mi olar, bu qədər, nə bilim, onlara, nə bilim, müraciət etmək mi olar. Həl hazırda mən bayaqlarım 99... Bunların 199 qaynar xəttinə belə zəng edirəm. Nə bilim, ingilis dilində orada nə danışırlar, nə deyirlər. Bunlar rahat bunlar. Cəmaatın pul verməyəndə işığın kəsirlər, rahat otururlar yerlərində. O qədər bunlar yəni rahatdırlar ki, milləti insanları düşünən yoxdur. Yəni bizi, insanları, vətəndaşları bərbad günə qoyublar, biabırçı bir günə qoyublar. Öz istədiklərini eləyirlər, kef eləyirlər, özləri üçün yaşayırlar, yaxşı da maaşları. Nə bilim, belə vətəndaşların kəsib vətəndaşlardır da. Buradan pensiyanı alırlar, oradan biri bir maaş alır, oradan biri bir 5 manat pul qazanır üçün gətirir işığa verir. Qardaş, 13 qəpikdən mənə işıq hesab verirsiniz, siz? 13 qəpikdən 3 dəfə, 2 dəfə, 3 dəfə limiti qaldırmışsınız, siz? Siz təsəvvür edin ki, 7 qəpikli işə gətirirsiniz, 13 qəpik. Bu qədər biabırçılıq olar. Bu pulu siz bizdən, vətəndaşdan ala-ala, bir dənə transformator qoymağa canınız çıxır sizin. Gəlin vaxtında bu məsələ ilə bağlı bir ölçü götürün. Elə etməyin ki, baxın, bu milləti, bu qəsəbəni qaldırım, ayağa gətirib töküb sizin xaraba idarənizin qabağınıza. Bu qədər biabırçılığı bəsirin, eyləməyin, yığışdırın. Demək, mən buradan da sizə çəkib göstərirəm bu transformatorun vəziyyətini. Baxın, deməli, bu bir dənə balaca bir transformatordur, bu paylayıcı, qardaş. Deməli, bu boyda qəsəbəyə, bu boyda millətə, baxın, burada ən azından 500-600 ev bir dənə bu transformatora bağlıdır. Bu transformator, baxın, bu tərəfini də göstərirəm sizə. Baxın, bu nə boyda bir qəsəbədir, nə boyda bir yerdir. Bundan başqa da, bundan başqa da. İndi mən sizə göstərəcəm, baxın, görün. Görün buranı. Görün. Bu boyda böyük bir, deməli, qəsəbədə 500-600 ev demək olar ki, bəlkə də çox mən, indi bəlkə də yanlış deyə bilərəm. Bir dənə bu balaca transformatora, bax, bu balaca bir paylayıcıya bağlıdır. Bu qədər biabırçılıq olmaz, ey qardaş. Deməli, burada hər kəsin evində bir şey yanır. Gündə bir hoqqa çıxır, gündə bir dənə problem yaranır, hər kəsin evində bir problem çıxır. Yəni, buna nəzarət eləmək nə mənə şeydir? Bir dənə belə bir transformatora gətirib heç olmasa o qəsəbənin aşağı başına qoymaq. Orada nasosxananın yanında deyirlər ki, yer ayrıblar. Orada qoymaq nə mənə şeydir bəyəm? Bu Azər işıq bu qədər yəni harınlayıb ki, vətəndaş deyilən şeyi bunlar saymırlar. Vətəndaşa bunlar ümumiyyətlə hörmət eləmirlər. Vətəndaş deyiləndə bunlar elə bil ki, pul başa düşürlər hər şeyi. Yəni maddiyyat başa düşürlər. Öz şəxsi mənfəətlərini güdürlər burada. 5 manat borcu olan adamın gəlib işığını elə kəsib gedirlər. Baxın qardaş, bu transformator, bu balaza transformator, bu boyda qəsəbəyə neynəsin? Neynəsin? Bax, bu işıqlar da zəifləyəndə, problem yarananda da belə olacaq, bu transformatora görə olacaq da.
boyda balaca bir şeyi gətirirlər, qoyublar bura, bu boyda qəsəbəni bu yazıq transformator idarə edir. Gətirin bunu birini də o başa qoyun, heç olmasa normal bir vəziyyət yarandırır ki, bu cəmaatı bu qədər incitməyin. Bəstirin bu cəmaatı yıxdınız boğaza, bəstirin bu milləti yığmışsınız boğaza. Bu qədər də, yəni belə biabur ki, bu qədər nə bilim, keçmişsiniz ya özlə deyil. Sözün bitdiyi yer deyə sizə deyiləcək ucu söz tapa bilmirik biz. Bəstirin bu qədər biaburçılıq eləmiyin. Gətirin bu vaxtında bu işığa bir çarə qılın. Vaxtında bura bir normal bir transformator gətirin qoyun və yaxud da qəsəbənin aşağı başına bir başqa bir transformator gətirin qoyun. Heç olmasa bir köməkçi bir qüvvə olsun ki, bu qəsəbədə normal işıq olsun. Bunların işıqlarına baxın, baxın bura bax. Hörümçək toru da elədir, baxın. Hörümçək toru da elədir. Bu qədər bir abırçılıq olmaz. Stolbalarına baxın, biri sağa, biri sola. Nə bilim, necə gəldi, bərbat bir vəziyyətdə. Bunların işlərinə baxın, bunların bir abırçı vəziyyətlərinə baxın. Görün, bu qədər pul yığırlar, bu qədər vətəndaşları incidirlər bunlar. 5 manat borca görə gəlib cəmaatın elə bilirlər ki, elə bil ki, bunların, nə bilim, eyvallah, dədələrindən, babalarından qalıb. Qardaş, bu işə gəlin, nəzarət edin. Bu xaraba qalmışa baxın da, biz neyini, hara müraciət eləyəsin əlinizdən, kimin yanına gedək? Nə qədər bu, belə xırda məsələlərlə bağlı, nə bilim, prezidentə biz xahiş eləyək və yaxud da vitse prezidentdən xahiş eləyək. Qardaş, eləməyin də. Eləməyin də, bu qədər biabırçılıqları eləməyin. Bu qəsəbələrdə də yaşayanlar insandırlar. Bunları bu qədər biabırçı duruma salmaq olmaz. Bəsdirin, yetərin, qardaş. Yetərin. Yetər bu qədər, yəni bu haqsızlıqlarınızı yığışdırın, bu biabırçılıqlarınızı yığışdırın. Bezdirmişsiniz bu milləti, bezdirmişsiniz bu xalqı, belə-belə kiçik xırda-xırda problemlərlə yığmışsınız boğaza. Yetərim bu qədər.